Salam Azərbaycanın cəsur xəlqi, salam qan qardaşlarım. İlç bəy hakimiyyətindən sonra atabala həmişə Azərbaycanın inkişafından danışıblar və danışırlar. Amma və amma batində dolaşıq və münafıqlıq yolları ilə Azərbaycan xəlqini və ərazisini məhv etməkdədirlər. Bu sadə misala diqqət buyurun. Dünyada hamı bilir ki, əvvəl ev alarlar, sonradan evin əşyasını alarlar. Bu xain sülalə əksini icra edib və edirlər və yolları və ucalı bina tikilməsini və ya xarici sürücü maşınların olmasına inkişaf deyirlər. Bəh-bəh. Bir sürü sadəlöv və bir sürü sadəlöv insanların fikrini azdırırlar. Orta məxrəcdə demək olar ki, yollar da rejimin öz xüsusi şirkətlərinin və xarici şirkətlərinin Azərbaycanın sirvətini rahat talan eləməsi üçün salınıbdır. Nə xərqin mənafisinə və rifahına və həmçinin dünyanın qeyri-hükumət təşkilatları Qarabağ və digər ərazilarda rahatcəsinə casusluq eləmək üçün salıblar. Bu xain rejim Qarabağ məsələsində 28 ildə 28 min don değişir və sonunda gecə 10:11-də inkişaf edir. Bu xain sülalə daxili və xarici siyasətindən xəbərimiz var ki, hansı mərama qulluq edir və hər kəs bu rejimin xiyanətinin və cinayətinin qarşısında sussa, ən böyük xiyanətdir. Unutmayaq ki, göydən də imdad gəlməyəcək. Çünki Allah Ta'ala Quranda Rəd surəsində 11-ci ayədə buyurur ki, İnnallaha la yuqayyiruma bi qawmətdə yuqayyiruma bənfisihim. Biz heç xəlqin vəziyyətini dəyişmərik, ancaq xəlq iradə eləsə və bir yumruq olsa. Və burada tikrar edirəm və burada əgər hər kəs haqqı batıl səhnəsində yoxsa fərq etməz namaz qıla və ya şərab içə. Önəmi odur ki, haqqı batıl səhnəsində olasan. Yəni 24 septembrdə saat 3-də 20 yanvərdə olasan. Nədən? Birinci Qarabağ məsələsinə görə ki, dünyada heç bir millət bir santimi torpaqlarından vaz geçməz. İkinci, sosial vəziyyətə görə ki, xain rejim bilə-bilə yaradıb ki, Qarabağ məsələsinin rəngini azalda və xəlqin fikrini yaydıra və bu düşüncə ki, başqası gəlsə, öz cibini güdəcək, bu acınacaq vəziyyətdə məncə düzgün döyür. Çünki hər millətin qorxusu meydanlarda tökülər və bir-birindən güc alar və eyni zamanda Qarabağ statusu pərdə arxasında görbəgör olar və Azərbaycanda da savadlı insanlar çoxdur ki, hakimiyyəti idarə edə bilərlər. Sonunda ey Putini yalayan ilhamiyam, Kanadadan fəryad çəkirəm, əqlə gəl, istifan yaz, rədd ol xain, rədd ol qumarbaz, Las Vegas səni gözlür. Yaşasın Azərbaycan, Kərim Əli Murad, Kanadanın Toronto şəhərindən 20 septembr 2021-ci ildə.